Naxçıvanın sabiq Daxili İşlər Naziri Əhməd Əhmədov vəzifədə olduğu müddətdə polis əməkdaşlarını evində xadimə, fermasında çoban və təkələrində balıqçı, yonca sahəsində ot biçən kimi işlədibmiş. Məhkəmə materiallarından əldə edilən özəl məlumata görə Əhməd Əhmədov vəzifə səlahiyyətlərindən sui-istifadə edərək öz yaxın qohumlarının işə gəlməməsinə göz yumub, nəticədə onlara dövlət büdcəsi hesabına əsassız olaraq əmək haqqı ödənilib. Bir sıra polis əməkdaşlarını özünə məxsus ferma, balıqçılıq təsərrüfatı və şəxsi evində xadimə kimi işlədib. Həmin polis əməkdaşlarına öz cibindən pul verməyə əvəzinə polis kimi işə çıxmadıqları halda dövlət büdcəsindən onlara əmək haqqı verib. Bununla da dövlətin qanunla qorunan mənafelərinə ağır nəticələrə səbəb olan zərər vurub. Nazir Əhməd Əhmədov qardaşını 2000-2002-ci illərdə Naxçıvan Şəhər Polis İdarəsində, 2003-2011-ci illərdə Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyinin Mühafizə Şöbəsində, 2011-ci ilin noyabr ayından isə Şahbuz rayon polis şöbəsində polis sahə inspektor vəzifəsinə təyin etsə də, o işə çıxmayıb. Onun qardaşı 2015-2017-ci ilin iyul ayına dək olan dövrdə 17 dəfə müxtəlif müddətlərdə ayrı-ayrı xarici ölkələrdə olub, işə çıxmadığı halda ona dövlət büdcəsindən 85.425 manat əmək haqqı ödənilib. Digər qardaşını isə 2012-ci ildən polis şöbələrindən birinə, 2013-cü ildən isə Ordubad rayon polis şöbəsi Biləv polis bölməsində vəzifəyə təyin edib. Həmin qardaşı da işə çıxmasa da 2012-2017-ci illərdə ona 44.744 manat əmək haqqı ödənilib. Əhməd Əhmədov qardaşı Fazil Əhmədovun qaynının oğlunu Şərur rayon İbadulla polis bölməsinin cinayət axtarış üzrə əməliyyatçısı kimi işə götürərək onu özünün balıqçılıq təsərrüfatında işlədib. Maaşını isə dövlət büdcəsindən polis əməkdaşı kimi ödəyib. Belə ki, 2015-2017-ci illərdə ona 16.670 manat əmək haqqı ödənilib. Əhməd Əhmədov evində qulluqçu işləyən şəxsi isə Babək rayon polis şöbəsinin əməkdaşı kimi sənədləşdirərək ona dövlət büdcəsindən 2015-2017-ci illərdə 4.624 manat əmək haqqı ödənilməsinə şərait yaradıb. Kəngərli rayon polis şöbəsinin 4 polis əməkdaşı nazirə məxsus olan Kəngərli rayonundakı yonca sahələrində ot biçən kimi işləyiblər. Onların hər birinə 2 il müddətində dövlət büdcəsindən 14-16 min manat maaş verilib. Rəsmi sənədlərdə polisin müvəqqəti saxlama yerində işləyən şəxs xidmətə çıxmayaraq Əhməd Əhmədovun şəxsi fermasında işlərə cəlb olunub və büdcədən 17.442 manat əmək haqqı alıb. Nazirin qohumları olan və Babək rayon polis şöbəsində təhqiqatçı operator, Ordubad rayon polis şöbəsində təhqiqatçı, Şahbuz rayon polis şöbəsində əməliyyat müvəkkili kimi vəzifə daşıyan şəxslər ümumilikdə 310 min manatdan çox maaş alsalar da heç vaxt işə çıxmayıblar.